Thank you.
Salam, əziz tədbir iştirakçıları. Göyçay şəhər Məhəmməd Füzuli adına 6 nömrəli tam orta məktəbin nəzdində açılan Şəhidlər Müzeyinin açılışına həsr olunmuş Ölməz Qəhrəmanlar Şəhidlik Zirvəsi adlı tədbirimizi açıq elan edirik. Çıxış üçün söz məktəbin direktoru Yeganə Mehdiyevaya verir. Salam, əziz tədbir iştirakçıları. Bugün məktəbimizdə keçirilən tədbirdə iştirak etdiyiniz üçün hər birinizdə məktəb kollektivi adına salamlayıram və xoş gəlmişsiniz deyirəm. Bugün məktəbdə keçirilən tədbirimizdə baş tacımız olan şəhid ailələri, qazilərimiz, Göyçay rayon icra hakimiyyəti başçısının müavini Zivər xanım Zeynalova, Göyçay rayon təhsil sektorunun müdürü Rauf Məmmədov, Aqsaqqallar Şurasının sədri cənab Xəlil Orucov, Məzunlar Birliyinin sədri Vahid Orucov, Barigən Şirəliyev və bir qrup məzunlarımız. Bugünkü tədbirdə iştirakınız üçün sizə dərin minnətdarlığımızı bildirirəm və tədbiri açıq elan edirəm. Thank you.
sabahına parlaq işıq saçıram mən. Mən şəhidəm, ölməmişəm. Şəhidlər ölməzdi axı. Ölməmişəm, yaşayıram. Dönüb vətən torpağına, torpağıma qarışmışam. Sarılaraq bayrağıma, bayrağıma qarışmışam. Cismim köçüb bu həyatdan, ruhum hər an sizinlədir. Şirin bir həyala dönüb, kim ki məni arzuluyur, tez gəlirəm yuxusuna. Yazın.